Ölkənin hər yerində olduğu kimi Gəncə şəhərində də Ulu Öndər Heydər Əliyevin anım günü keçirilib. Gün ərzində şəhər ictimaiyyəti, sadə sakinlər Ulu Öndər Heydər Əliyevin Gəncənin mərkəzi meydanında ucaldılan abidəsini ziyarət edib, dahi şəxsiyyətə hürmət və ehtiramlarını bildiriblər. Dahi siyasi xadimin uğurlu siyasi dəsti xətti bugün də Prezident İlham Əliyev tərəfindən davam edir. Şəhər sakinləri bir daha Ulu Öndərə öz sevgisini nümayiş etdirib. İlham Məmmədov, Nazir Quliyev, Kəmalə Təyərqızı, Səs TV, Gəncə.